İsrail ordusu kadınların qanunla xidmət etdiyi nadir ordulardan biridir. İsrail ordusunda kadınlarla kişiler eyni hüquqlara malikdirlər. Onları da 18 yaşdan etibarən həqqi hərbi xidmətə çağırırlar. Yeganə fərq kişilerin 36 ay, kadınların isə 24 ay xidmət keçməsidir. Qadınlar ən ağır döyüşlərdə belə iştirak edir. Kişilərlə çiyin-çiyinə ciddi əməliyyatlarda müxtəlif vəzifələr yerinə yetirirlər. Ötən illərdə Qəzza zolağında yaşanmış qarşıdurmalarda İsrailli qadınlar yaxından iştirak ediblər. Bugün davam edən İsrail-Həmas müharibəsində də qadınlar ön cəbhələrdə ağır hərbi əməliyyatlarda iştirak edir. Açıq döyüşlərə qatılırlar. İsrailli qadınlara təkcə quru qoşunlarında deyil, hərbi hava qüvvələri, artilleriya briqadaları və kəşfiyyat bölüklərində də rast gəlinir. Leyla Səməndər, Heydər Həsənli, Misiya TV.